Keçmiş zamanlarda kəndirbaz oyunları bir qayda olaraq kənddə obada tarlə işləri başlamazdan əvvəl ya da məhsul mövsümü başa çatanda göstərilirdi. Elə toylarda və kütləvi el bayramlarında da kəndirbazlara tez-tez rast gəlirdik. İndi isə onları yalnız Novruz bayramı günlərində görmək mümkündür. Artıq bu sənət getdikcə unudulmaq üzrədir. Növbəti səjəmizdə kəndirbazlardan birini tanıyacaqsınız. Qubanın Möhüc kəndi də vaxtilə öz kəndirbazları ilə tanınıb. Bu sənəti yaşayanlardan biri də Eləkənd sakini Ramik Əbdülrəhmanovdur. 7 yaşımdan məşğulam. 8-10 yaşımdan belə el arasında, xalq arasında çıxışlarım olub. Atam öyrətdi mənə öz əmim. Yəni kəndimizdə ən azı bir 40-əli nəfər kəndirbazlıq hamsı Möhüc kəndindəndir. Kəndirbazlar zurna nağara səsi ilə 3-4, bəzən 5-6 metr hündürlükdə olan ip üzərinə çıxaraq maraqlı nömrələr göstərirlər. Am məsuliyyətli nömrələrdən biri isə ayaqlarına uşaqları iplə bağlayıb hərəkət etməkdir. Təhlükəlidir, əlbəttə ki, hər saniyəsi, hər dağı səthi təhlükəlidir, gərək çox məşğul olasan, çox məşq tələb eləyir. Ramik Əbdülrəhmanov vaxtilə xarici ölkələrdə də çıxışlar edib, deyir ki, bu sənətə artıq maraq azalıb. Bundan qabaq Dağistan'da, Özbəkistanda, xarici ölkələrdə çox maraq olub, çox çağırışlar olub. Ay indi bu saat amma ki, Azərbaycan da Noruz bayramlarında əsas Şəhər bayramlarda dəvət edilirlər, çıxış edirik. Ramik Əbdülrəhmanov kəndlərində kəndirbazlığa marağı olan uşaqlara bu sənətin sirlərini öyrədir. İstəyir ki, qədim sənət olan kəndirbazlıq unudulmasın. Əmin Vaqifoğlu, Qasım Xuluflu, Space Xəbər, Quba.